Azərbaycanda koronavirus infeksiyasına 155 yeni yoluxma faktı qeyd alınıb, 169 nəfər müalicə olunaraq sağalıb, 5 nəfər vəfat edib. Ölkədə son sutka ərzində 9715 test aparılıb, aktiv xəstə sayı 2303 nəfərdir. Ötən günlə nisbətdə statistik göstəricilərdə azalma var, amma əlbəttə ki, istənilən azalma, istənilən göstərici bizi arxayınlaşdırmamalıdır. Ona görə də ehtiyatı əldən verməyək ki, yaxın vaxtlarda bir dəfəlik koronavirusla sağollaşaq.